Gəncənin Nizami rayon Şeyx Bahəddin küçəsində və Kəpəz rayon Grand Qafqaz Ticarət kompleksində Novruz bayramı münasibəti ilə kənd təsərrüfatı məhsullarının satış yarmarkası təşkil olunur. Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov yarmarkaya baş çəkib. Qiymətlər və məhsulların keyfiyyəti ilə maraqlanıblar. Alıcı fəallığı ilə müşahidə olunan yarmarkada sakinlərlə söhbət edən Niyazi Bayramov onları qarşıdan gələn Novruz bayramı münasibəti ilə təbrik edib. Can sağlığı, bol ruzu, bərəkət arzulayıb. Qiymətlər və məhsulların keyfiyyətindən razı qalan alıcılar minnətdarlıq ediblər. Novruz atributları olan kosa və keçəl musiqili proqramla çıxış edib, sakinlərə bayram əhval-ruhiyyəsi bəxş ediblər. Novruz 2019 kənd təsərrüfatı məhsullarının satış yarmarkasında Gəncə və ətraf rayonlarda istehsal edilən kənd təsərrüfatı və yeyinti məhsulları satışa çıxarılıb.